Milli Şura artıq bir neçə miting təşkil edir. Maraqlıdır ki, onlar təklif göndərsələr də heç də bütün partiyalar onların belə deyək, çağrısına müsbət cavab verməyib. Və eyni zamanda da meydanlara axışan insanların hələ ki konkret bir belə deyək, nəticə ortaya qoymurlar. Yəni istədiyi tələb, hakimiyyətdən tələb etdikləri məsələlərdə hakimiyyət onlara güzəştə getmir, belə deyək. Sizcə bu nə ilə bağlıdır? Mən Milli Şuranın fəaliyyətini açıq təftiş eləmək niyyətində deyiləm, başqaları kimi. Onun öz strategiyası var, öz taktika addımları var, öz siyasi kursu var, müəyyənləşdirilər. Amma mitinqləri keçirmək sosial sifariş olmalıdır, yəni cəmiyyətin içindən gəlməlidir. Siyasi partiyaların özü hər hansı bir miting təşkil edirsə, iş növbədə hazırlıq işlərini həyata keçirməlidir. Bununla bağlı ciddi təbliğat, təşviqat imkanları olmalıdır, bunu etməlidir, insanları inandırmalıdır, özünə inandırmalıdır, keçirilən aksiyanın effekt verəcəyinə inandırmalıdır. Çox təəssüf olsun ki, bu tribuna yoxdur bugün müxalifətin əlində. Müxalifət bugün, belə deyək ki, televiziyalara, mətbuata çıxış imkanları verilmir. Eyni zamanda əhalin özü o qədər baskılar altında qalır ki, cəmiyyətin özü o qədər baskılar altında qalır ki, onlar aksiyalara gedəndən sonra başlarını hansı müsibətlərin açılacağından ehtiyat edirlər. Eyni zamanda əhalinin özü də, cəmiyyətin özü də mitinqlərlə, kütləvi aksiyalarla problemlərin həllini gözləmirlər, inanmırlar buna. Çünki zaman-zaman, açıq deyək ki, o vaxtı xalq hərəkatı başlayanda cəmiyyətin bu hərəkata, bu komandaya deyək ki, xalq cəhbəsinə çox böyük inamı var idi, ümidi var idi. Çox təəssüflər olsun ki, qısa müddət ərzində, bir ildən də az müddət ərzində ölkə o cür idarə olundu ki, həmin o inam sarsıldı. Və uzun müddətdə həmin inamı bərpa eləmək mümkün deyil və siz özünüz də görürsünüz ki, zaman-zaman ölkənin aparıcı siyasi müxalifət partiyaları bir-birlərinə qarşı qənim kəsilib, bir-birlərini sıradan çıxarma xətti yürüdürlər. Bu baxımdan da insanlar, həmin insan, belə deyək, siyasi liderlərə də o qədər də ümid bəsləmirlər. Məncə, əgər xalqın özü öz problemini belə deyək, dərindən dərk eləyib, bunun onun birbaşa iştirakı olmadan həll edə biləcəyini anlasalar, o zaman kütləvi aksiyalarda, o zaman hakimiyyətin üzərinə baskılar da öz effektini verəcək. Yox, əks təqdirdə keçirilən aksiyalar sadəcə görüntü xarakteri olacaq və heç istənilən effekti verməyəcək. Bu, əksinə hakimiyyətin əlində demokratik bir imitasiya yaratması üçün bir vasitə ola bilər, bir bahanə ola bilər. Bu baxımdan da mən hesab edirəm ki, cəmiyyətin özündə bu narazılıq sosiallaşmasa, yəni fərdi narazılıqlar sosiallaşmasa, yəni hər kəs, narazı insanlar çoxdur, amma bu narazılıq fərdi xarakteri daşıyır bugün. Yəni, belə deyək ki, məişət problemindən uzağa getmir və yaxud da çayxanalardan 5-3 nəfərin gidək güzarından uzağa getmir. Nə vaxta qədər ki, bu fərdi problemlər, sosial problemlər siyasiləşəcək, sosiallaşacaq, kütləvləşəcək o zaman, keçiriləcək aksiyaların da, tədbirlərin də effekti olacaq. Amma təsvir olsun ki, bu günə qədər Azərbaycan iqtidarı xalqın maariflənməsinə də imkan vermir, xalqın siyasiləşməsinə də, siyasi aktivliyinə də imkan vermir. Hətta müxalifətin özü də bilərəkdən bu prosesin içində iştirak edir. Təbii ki, indiki dönəmdə müxalifətin üzərində çox böyük yük var, çox böyük ağır məsuliyyət var. Xüsusilə də ölkədə və regionda gedən proseslər bizi daha diqqətli olmağa məcbur edir ki, ölkədəki hər hansı bir qarşılıqdan, hər hansı bir qarşıdurmadan kənar qüvvələr istifadə eləyə bilməsin və qorxulu odur ki, ölkədə demokratik institutların fəaliyyəti zəiflədikcə, onlar sıradan çıxdıqca onların yeni radikal ünsürlər çox asanlıqla tuturlar və bu da təbii ki, dövlətimiz üçün də böyük risklər yaradır. Bu baxımdan da məncə daha ehtiyatlı addımlar və daha düşünülmüş addımlar atılmalıdır. Vətəndaşlar istəyirli iqtidara həqiqətən yəni, təkcə mitinglərə, icazələ və icazəsiz aksiyalara bildirirlər. Yəni, başqa bir mexanizm yoxdurmu daha normal şəkildə
insanlar istəklərini bildirsin və iqtidar və hakimiyyət də bunu nəzərə alsın. Siz xarici ölkələrdə sindikatlar var, yəni həmkarlar təşkilatları var. Böyük, belə deyək ki, zavodlar, fabriklər, digər iri müəssisələr var və orada çalışan insanlar artıq mütəşəkkil halda olurlar. Azərbaycanda iri müəssisələr yoxdur, Azərbaycanda həmkarlar ittifakları yoxdur, Azərbaycanda bəyək vurguladığım kimi siyasi institutlar sıradan çıxalıb deyə kütləvi aksiyalar məsələsində, xüsusən də hər hansı bir məsələdə, dirənişdə mütəşəkkillik göstərə bilmirlər. Ona görə də eyni zamanda biz hər halda xarici amili də nəzərdən çıxartmamalıyıq. Çünki belə deyək də, indiyə qədər Azərbaycanın bu hala gətirilməsində, yəni xüsusən də siyasi institutların bərbat hala gətirilməsində mənim düşüncəmcə qərb institutlarının da, qərbin də müəyyən qədər fəaliyyəti olubdur, tövbəsi olubdur nə arasında. Çünki onlar da hər halda demokratik bir ölkəni deyil, iqtisadi maraqlarını təmin edəcək bir rejimin olmasını istəyirlər ki, bunu da hələlik indiyə qədər dəstəkləyirlər. Ara sırada müəyyən təzyiqlər olur ki, bu da əslində demokratik dəyərlərə hörmətdən irəli gəlmir. Daha çox hakimiyyətə baskılardan, daha çox təzyiqlər əldə etmək imkanından irəli gəlir ki, bunu da təbii ki, xalq görür, millət, insanlar bunu düşünür. Bu baxımdan da keçirilən kütləvi aksiyalara həvəs göstərmirlər.